Sabah Paşinyanın Məğri və ya Vardenisi Azərbaycana verdiyini eşitsəniz təəccüblənməyin. Konkret AS xəbər verir ki, bu fikirləri Anaket Analitik Mərkəzinin rəhbəri Tigran Abrahamyan özünün Facebook səhifəsində yazıb. O əlavə edib ki, Paşinyan bunu da belə izah edəcək ki, Azərbaycan bizi müharibə ilə təhdid edirdi. Nikol bir qədər məsum və hətta qürurlu şəkildə boşaldılmış ərazilərdən danışır. Sanki ərazilər təhvil verməklə qəhrəmanlıq edib. Bilmək istəyirik ki, onun Azərbaycanla başqa hansı gizli və ya şifahi razılaşmaları var.